Dekabrın 24'ü 2023. yıl Respublika Fen Olimpiyatlarının ilk mərhələsi keçirilib. Ayxan Yusifli iştirak edib və artıq cavabları özü üçün yoxladı. Onun iddiasına görə 25-dən 22-sin 100% düz yazmışam deyir. 3-3 şübhəlidir. Mən də dedim bunu sizin üçün çəkin paylaşırım. Baxın görək hansılar necədir. Birinci sualın cavabı D. İkinci sualın cavabı Y. Üçüncü sualın cavabı D. Dördüncü sualın cavabı D. Beşinci sualın cavabı C. Altıncı sualın cavabı B. Yedinci sualın cevabı B. Sekizinci sualın cevabı B. Getirip dokuzuncu sual. Dokuzuncu sualın cevabı da B'di. Onuncu sualın cevabı C'di. On birinci sualın cevabı Ayxan dəqiq bilmirəm deyir. Yani şüpheli daha doğrusu o D bəndin yazır. Dokuz. Ama şübhəlidir. Yəni 11-ci sual dəqiq olmaya bilər. 12-ci sual D. Sonra 13-cü sual B. 14-cü sual Y. 15-ci sual bu da şübhəli qaldığı cavablardan biridir. 15-ci sual burada qeyd eləyib Y bəndini. 16-cı sual B. 17-ci sual C. 18-ci sual A. 19-cu sual D. İyirminci sual A. 21-ci sual D. 22-ci sual D. 23-cü sual A. Ve növbəti şübhəli qaldığı 24'tü B yazıb. Bunu da şübhəli qalıb dəyi bilmir cevap doğrusu. 25-ci sual isə C bəndi. Yəni 25-ini də yazıb, 22-sinin əmindir ki düz yazıb, 3-ündə isə şübhəli məqamlar qalıb deyə tam əmin deyil. İndi cavablar çıxsın görək dəqiq neçəsi düz olacaq.